Ötən il ölkədə rekord sayda insan 118.398 nəfər işlə təmin edilib. 8.000-dən çox şəxsə isə işsizlikdən sığorta ödənişi təyin edilib. Bunları Dövlət Məşğulluq Agentliyinin İdarə Heyətinin sədri Mustafa Abbasbəyli bildirib. Tədbirdə ötən il özünə məşğulluq proqramına cəlb edilənlərin sayı da açıqlanıb. Bildirilib ki, 2023-cü ildə 17.362 nəfər özünə məşğulluq proqramına cəlb edilib. Agentlik sədri deyib ki, ötən il 9.518 nəfər peşə hazırlığına cəlb edilib, 281.539 nəfərə isə peşə yönümü məsləhət xidməti göstərilib. Ötən il həbsdən azad olunan 312 nəfər isə işlə təmin edilib. Postmüharibə kontingenti ilə iş üzrə geniş fəaliyyətimiz bu ildə davam etdirilmişdir. Belə ki, 7779 şəhid ailə üzvlərinə, 4983 müharibə əlillərinə, 30104 müharibə veteranına, ümumilikdə 42866 postmüharibə kontingentinə müxtəlif səbkidən demək, məşğulluq tədbirlərinin tətbiqinə çalışılmışdır. Onlardan 20596 nəfəri bu və digər şəkildə məşğulluq xidmətlərindən istifadəsi təmin edilmişdir.